Ölkəmizi Avrokuboklarda təmsil edən klublarımızın oyunları televiziyalar tərəfindən canlı yayımlanacaq. Xəbər Studiya klubların oyun saatlarını və yayımlanacağı kanalları təqdim edir. UEFA Avropa Ligası 3-cü təsnifat mərhələsinin cavab oyunu. Helsinki, Qarabağ, 22:00, İdman TV. Konferans Ligası 3-cü təsnifat mərhələsinin cavab oyunu Beşiktaş, Neftçi, 22:00, Sivisi Sport. Konferans Ligası 3-cü təsnifat mərhələsinin cavab oyunu. Partizan, Sabah, 23:00, İctimai Televiziya.